Deməli, sizə Dəyanət Liseyinin qəbul sınavı əsasında hazırlanmış sualların izahını verəcəm. Əsasən 5-ci siniflər üçündür. Baxaq. Birinci sualdan to be mövzusuna aid olan bir sualdır. Burada her name Jane, onun adı Jane'dir. Yox, no. Biz no ile cevap verirsek, ikinci tərəfdən mütləq bizə not lazım olacaq. Və buna görə variantlarda baxırıq. Not burada var, burada var və bir de burada var. Burada isə her name Jane cümləmiz təkdə olduğu üçün biz ona izlən sual verəcəyik və izlən də cevap verəcəyik. Onun adını soruşur, biz I am deyə bilmərik və cəmdə ola bilməz, çünki name təkdədir. Ona görə bir B olacaq. İkinci tərəfdə your brother's friend. Burada sənin qardaşların məktəbdədirmi deyə soruşulmur. Sənin qardaşlarının dostu məktəbdədirmi deyə soruşulur. Çox uşaq burada friend sözünə fikir vermir. Friend təkdə olduğu üçün biz ona yenə təkdə cavab verəcəyik. Və biz burada I am variantını çıxmışdır da bir B olduğu üçün B-ni də çıxırıq. Və burada cəm olan variantlar da çıxacaq, çünki friend təkdədir. Və qardaşlarının dostu she and he. Kişi cinsi və qadın cinsi hər ikisi ola bildiyi üçün D və Y variantlarını seçəcəyik. Bir isə B olduğu üçün cavab B bəndə olacaq. İkinci suala baxaq. Which nouns are incorrect in the plural? Hansı isimlər cəm formasında yanlışdır, incorrect soruşulur. Iron həm sayılan, həm sayılmayan mənaları olduğu üçün ütü mənasında sayılır və dəmir mənasında sayılmır. Cəmlənməyi sayılan mənasında, yəni ütü mənasında cəmlənməyi doğrudur. Pianos, kilos, fotos, radios və s. kimi sözlər o hərfi ilə bitməsinə baxmayaraq təkcə S hərfi ilə cəmlənməli idi. Yəni, iki yanlışdır və bizdən yanlışı soruşduğu üçün ikini götürürük. Fishes, fish, swine, deer, sheep, bunlar tək və cəmi eyni olur. Ancaq bir istisna var ki, fish balıq növləri mənasında istifadə olunduqda cəmlənə bilir. Person and people yadımıza salaq. Person təkdə, people isə onun cəm variantı olur. Ancaq persons özü cəmlənə bilir və people da həmçinin xalqlar mənasında cəmlənə bilir. Persons cəmlənə bilir və S qəbuldur, doğrudur. 5-də lady Y ilə bitən isimlər cəmlənərkən Y I-ya çevrilir və ES artırılır. Ladies, yəni doğru cəmlənibdir. 6-cı bir də yanlış olacaq. Nəyə görə? Çünki shelf F ilə bitən sözlərdə F V-yə keçməli idi və shelves olmalı idi. Demək, doğru variant 2 və 6 olacaq. Növbəti suala baxaq. Choose the correct variant. Düzgün variantı seçəcəyik. Only countable, only uncountable and the both of them, hər ikisi. Hər ikisi olanlara baxaq. Misal üçün glass həm stəkan, həm şüşə mənasında sayılır və sayılmır. Bir yazacağıq üçüncüyə. Daha sonra time vaxt mənasında sayılmır və dəfə mənasında isə sayılır. Deməli, üçüncü və bir və üç olacaq. Daha sonra only countable, yalnız sayılanlar. Snowball and leaf sayılacaq. 5 və 6 olacaq birinci variant. Only uncountable, yalnız sayılmayanlar isə 2 və 4 olacaq. Chalk and sander. 2 və 4. Sayılıb-sayılmayan isimlər siyahısında bunları görə bilərsiniz. Deməli, olacaq 1, 5, 6, 2, 2, 4, 3 isə 1, 3. Cavab C bəndi. Növbəti suala baxaq. Choose the correct variant. Düzgün variantı seçməliyik. My friend is a new doctor in our hospital. My friend is a new doctor. Burada yəlik hal deyil. Apostrof S is-dir. Çünki əgər tərcümə etsəz, görərsiniz ki, yəlik hal deyil. Mənim dostumun yeni həkimi xəstəxanada. Biz burada to be tələb edilir və yaxud da ki, fiil olmalıdır cümlədə. Bu yüzdən burada artikl olmadığı üçün yanlış sayılır. A variantı. B-də Samir və Ülvinin valideyni yanğın söndürəndir. Fireman. Cümləmiz doğrudur. Heç bir yanlış yoxdur. C variantında. The windows of my room. Otağın pəncərələri. Pəncərələr cəmdədir, ancaq burada is ilə verilib. R olmalı idi. D variantında. The journal pages are colorful. Jurnalın səhifələri rəngarəngdir, rənglidir. R-la işlənib, yəni burası doğrudur, ancaq cansızların yəlik halı biz demişik ki, off-la düzələr.
The pages of the journal olmalıydı. D variantı yanlışdı. E variantında the size of my friend's trousers are small. Kiçikdir. Kiçik olan nədir? Dostumun şalvarının ölçüsü. Size. Size sözü təkdə olduğu üçün are yox, is olmalı idi. Doğru cavab B variantı. Növbəti suala baxaq. Choose the correct articles and match figures. Düzgün artikelları tapaq. Yerlik əvəzliklərindən sonra əvvəl her burada z artikli, an artikli istifadə olunmur. Burada da həmçinin maydan sonra artikel istifadə olunmayacaq. İşarə əvəzliklərindən sonra da that, this, these, those artikel istifadə olunmayacaq. Yəni burada yumru seçəcəyik. Burada isə piano sayılır və təkrarı qarşısında e artikli olacaq. Bu isə kvadrat və iki yumru A variantına uyğun gəlir. Birinci tərəfdə də həmçinin friends cəmdə də qarşısında artikel istifadə olunmayacaq. Doğru cavab A variantı. 6-cı suala baxaq. Is it difficult test? I can't find answer. Test çətin idi və cavabını tapa bilmədim. Burada is olduğu üçün biz artıq ikinci it apostrof s it is deməkdir. İkinci bir izi oraya yazmırıq. Ona görə B və Y variantlarını silirik. C variantında it yerlik aldı. İkinci tərəfinə baxaq. I can't find answer. Mən onun cavabını tapa bilmədim. Onun isə bitişik yazılır. It şəklində yazılır. Bizə isə ikinci tərəfdə onun cavabı lazım olduğu üçün D variantını its answer olacaq cavab D. 7-ci suala baxaq. Yenə yiyəlik əvəzliklər mövzusudur. Don't like. Don't bilirsiniz ki, cəm isimlərlə işlənir. He, she-ni silirik A və C variantında bunun üçün. Digər tərəfdə isə car isimdir və müstəqil yiyəlik əvəzliklərindən sonra isim gəlməz. Theirs çıxırıq. Y variantında atılır. B və D variantları qalır. İkinci tərəfdə isə, yəni qaydanı bilənlər bilir ki, asılı tərəf, yiyəlik əvəzliklərin asılı tərəfi cümlənin sonunda işlənməz. Çünki özlərindən sonra mütləq isim tələb edərlər. Noun. Cavab olacaq D variantında. Yəni, əslində tərcümə edirik ki, asanlıqla tapmaq olar. I don't like my car. And I can drive hers. Mən öz maşınımı sevmirəm və buna görə də tez-tez onunkini sürürəm. Baxaq 8-ci suala. Choose the correct variant. Düzgün variantları seçəcəyik. The tourists like Baku and its history. Turistlər Bakını və onun tarixini. Onun tarixini xoşlayır. It's olmalı idi. Birinci yanlışdır. It is my sister's birthday on May 17th. Burada isə heç bir yanlış yoxdur. İkinci doğrudur. The house is wonderful, but not its windows. Onun pəncərələri, ev gözəldir, ancaq pəncərələri yox. Its windows doğrudur. Dörddə. The room is comfortable. Otaq rahatdır, ancaq onun qapısı yenə its bitişik şəkildə yazılmalıydı. Onun qapısı bağlıdır. It's a secret between you and me. Bu, səni və mənim aramda bir secretdir, sirdir. It is-lə işlənib. Doğrudur. Yiyəlik deyil burada. Cavab olacaq 2, 3 və 5 D variantı. 9-cu suala baxaq. How many variants are correct? Neçə variant doğrudur? Burada göründüyü kimi like fiili var və like fiilindən sonra digər bir fiil gələrsə biz buna ing və ya to artırmalıyıq. Yəni məsdər formada olmalıdır. Bu isə 3-də və 5-də var. 4-də olmadığı üçün silinir, 6-da olmadığı üçün silinir. Does yəni burada, burada isə do. Birinci tərəfdə isə your niece, təkdə olduğu üçün şəxs, do ilə sual vermirik. Və ikinci variant isə doğrudur, çünki bir like fiilinə sual vermişik. Does your niece like housework? Ona görə də ikinci variant da doğru hesab olunur. Orada şərt deyil ki, mütləq like-dan sonra əlavə bir dənə fiil gəlməlidir. Yəni, ev işlərini etməyi xoşlayırmı və ev işlərini xoşlayırmı? Hər iki variantda deyə bilirik. Buna görə cavab olacaq. 3C variantı. 10-cu suala baxaq. Choose the correct variant. Düzgün variantları seçəcəyik yenə. Şəbnəm interested in this subject. Interested in to be ilə işlənən bir ifadədir. Yəni, qarşısında is olmalıydı. Şəbnəm is interested in. Bir, buna görə yanlışdır. İki də his daughter love. Love isə stabil formada olan fiildir. Biz indiki present simple-da buna s artırmalıydı fiilə. Çünki his daughter təkdir.
tək şəxslərlə fiillərin sonunda present simple-da s artırılır. Üçüncüdə, biz do does-dan present simple-da fail olan cümlələrə sual vermək üçün istifadə edirik. Bu cümlədə isə fail yoxdur. Do the police brave? Brave cəsur deməkdir. Polis cəsurdurmu? To be-də sual verilməli idi. Üç yanlışdır. Dörddə, wait isə, wait for gözləməkdir. Yəni, faildir. Fail olduğu üçün isə to be yox. Do does-la sual verilməli idi. Və doğru cavab 5 olacaq. Read faildir. Does sual verilib. İnkarda olması sizi çaşdırmasın. Və tək şəxs olduğu üçün does-dan istifadə olunub. Cavab olacaq Y variantı. How many words can't be used with E? Neçə dənə söz istifadə oluna bilməz E artikli ilə. Sayılmayanlar istifadə olunmayacaq, cəmdə olanlar istifadə olunmayacaq və saitlə başlayan sözlər istifadə olunmayacaq. Misal üçün, ox, trouser, esi olmalıydı burada və cəm olacağı üçün E artiklindən istifadə olunmayacaq. Çox və bread isə sayılmır. Cavab 4. Digər isimlər sayıldığı üçün E artiklindən işlənə bilir. 12-ci suala baxaq. Choose the correct variant. Düzgün variantı seçək. Farid likes listen. Bayaq qeyd etdim ki, like-dan sonra gələn fiilə ya ing ya da to önünə to artırmalıyıq. Listen da yoxdur, heç biri. A variantı yanlışdır. B variantı doğru variant olacaq. The Browns cəmdədir. R-nın işlənməsi doğrudur. I am going olar. Çünki to bu üstə gəl stabil fiil deyə bir qayda istifadə etmirik biz. D variantında the list of the books are at home. Kitabların siyahısı evdədir. Burada siyahı sözünə baxacağıq. Are yox, is olmalıydı. List tekst olduğu üçün. Y variantında isə policeman cəmdə olduğu üçün is yox. Are-dan istifadə etməliydik.